Bəziləri üçün ənənəvi tədrisə qayıdış düzgün qərar kimi qəbul edilsə də, bir çoxlarına da vaxtında verilməmiş qərar kimi görünür. Mayın 17-sindən əyani tədrisin qismən bərpa olunması qərarı müzakirələr və aparılan təhlillərdən sonra verilib. Bunu Təhsil Naziri Emin Əmrullayev deyib. Onun sözlərinə görə Təhsil Nazirliyi əyani tədrisə qayıtmağın tərəfdarı olub. Bu yalnız əyani təhsil yaxşıdır, yoxsa distant təhsil yaxşıdır sualı prizmasından deyil. Ümumiyyətlə, uşaqların sosial-psixoloji inkişafı, bir-birlə ünsiyyətdə olması, uşaqların evdən çıxıb məktəbə getməsi, part arxasında oturması və bu kimi digər aspektlərdən çox vacibdir deyə düşünürük. İnandığımız da bundan ibarətdir ki, bu anlamda 17 may tarixindən valideynlər yenə də adı çəkilən bölgələrdə, Bakı şəhərində, Sumqayıtda, Abşeronda öz övladlarını məktəbə göndərəcəklər. Həftədə 3 dəfə ibtidai siniflər üçün, həftədə 2 dəfə isə bu 5-9 orta deməli, məktəb şagirdləri üçün təşkil olunacaq, siniflər üçün təşkil olunacaq. 10-cu, 11-ci siniflər isə hələ də öz təhsillərini distant formada davam etdirəcəklər. Bununla belə mən qeyd etmək istərdim ki, həm Bakı, həm Sumqayıt, həm Gəncə, həm digər rayon mərkəzlərində həm epidemioloji vəziyyət, həm vaksinasiya faizləri, həm də ən vacib olan, əgər sinif ölçüləri bizə imkan verirsə ki, 1,5 metrlik məsafəni şagirdlər arasında qorumağa təmin edək, bu məktəblərdə əvvəllər də olduğu kimi həftədə deməli, 5 dəfə, amma müvafiq gigiyena epidemioloji qaydalara əməl etməklə tədrisi bərpa edəcək. Təhsil Naziri həmçinin müəllimlərin işə qəbulu imtihanının məzmununda dəyişiklik ediləcəyini də bildirib. O, bu il 50 mindən artıq namizədin işə qəbul prosesində iştirakının gözlənildiyini, təxminən 8-9 minə yaxın şəxsin iş yeri ilə təmin edilməsinin planlaşdırıldığını bildirib. Amma eyni zamanda da təbii ki, 50 min insandan əgər yalnız 8 min işlə təmin olunursa, 42 mini bu müsabiqədə işlə təmin olunmur deməkdir. Və bəzi hallarda məhz bu qədər böyük sayda insanın müsabiqədə uğur qazanmaması və yaxud işlə təmin olunmaması hansısa narazılıqlar yaradır. Müsabiqə o deməkdir ki, bir qisim insan bu müsabiqədə qalib gələcək, digər insanlar isə müsabiqədə təbii ki, iş yeri qazana bilməyəcək. Bizim məqsədimiz təhsil naziri olaraq ən bacarıqlı, ən istedadlı insanları müəllim kimi görməkdir. Bu işi, bu müsabiqəni ədalətli keçirməkdir və uzun müddətli vədədə təbii ki, imtihanların məzmunu nazirliyi ən çox narahat edən məsələdir. İmtihanların məzmunu, yəqin ki, hissə-hissə yavaş-yavaş dəyişəcək növbəti illərdən başlayaraq. Daha çox mənim inandığım ondan ibarətdir ki, bu imtihanların məzmunu fən bilikləri ilə yanaşı, müəllimin davranışı, müəllimin xüsusilə pedagogika sahəsində bilik və səriştələrini ölçməlidir. Emin Əmrullayev bugünə qədər vaksin olunan müəllimlərin sayını da açıqlayıb. O, indiyə qədər ölkədə 57 minə yaxın müəllimin vaksinin birinci dozasını vurdurduğunu, bunun isə ölkə üzrə müəllimlərin 60-64%-ni təşkil etdiyini deyib. Onun sözlərinə görə 50 yaşından yuxarı hər 3 müəllimdən ikisi artıq vaksinasiyadan keçib. Hazırda proses davam edir. 40 yaşından yuxarı 28.500 heyət peyvənd olunub.